Əminamanlıq elə bir nemətdir ki, Allah və Rasulü qeyd edib dəfələrlə. Allah Teala Quran-ı Kərimdə İbrahim əleyhissalamın duasından danışır. Biz hamımız bunları bilirik, lakin təkrarlamaqda, tez-tez xatırlamaqda, insanlara bunları çatdırmaqda fayda var. İnsan bəzən bilmədiyi bir şey öyrənəndə faydalanır. Amma elə olur ki, bəzən bildiyi bir şeyi xatırlayanda, kimsə onu deyəndə, bilmədiyi bir şey öyrənəndə necə faydalanırsa, ondan daha çox faydalanır. Ona görə Allah Teala Quranda nə deyir? Və zəkkir, sən xatırla, fə innə zikra tənfə'ül mu'minin. Sən xatırla, çünki xatırlatmaq möminlərə fayda verir. Əminamanlığı gələ biz daim xatırlayaq. Vallahi baxırıq, bəzi insanlar əminamanlıq neymətini hələ başa düşmürlər. Əminamanlıqda yaşamasını, əminamanlığın nə qədər böyük bir neymət olmasını onu hələ başa düşmür. Heç hiss eləmir. Hiss eləmir ki, əminamanlıq nə qədər böyük neymətdir. Allah Teala deyir ki, İbrahim əleyhissalam o zaman ki, öz həyat yoldaşını, evladını tərk eləyib Məkkədə gedəndə aralaşır onlardan, o qədər gedir ki, hətta itir gözdən. Gözdən itəndən sonra üzün çevirir Kəbəyə, Allaha dua edir ki, Rabbi cəal hədəl bələdə əminən varzuq əhləhu minəs səmarati mən əmənə minhum billahi vəl yevmil axir əl-əyə. Allah Teala deyir ki, İbrahim dedi ki, ey Rəbbim, bu bələdi, bu şəhəri, yəni Məkkəni, əminamanlıq diyarı et. Onlardan Allaha və axirət gününə iman gətirənləri varzuq, ruzulandır. Elm əhli bu ayədən fayda çıxardır, deyirlər ki, İbrahim əleyhissalam ilk öncə nə istədi? Əminamanlıq, sonra ruzu. Bəzi adamlar bunu başa düşmür. Ruzusunun çoxalması üçün, o da hələ əgər çoxalsa ya, yəni artsa, miting eləməyə hazırdır, əminamanlığı pozmağa hazırdır, dövlətə qarşı çıxmağa hazırdır, yanına bir-iki dənə özü kimi ağılda olan yığıb, gedib hardasa, hansısa bəzi yararsız, yaramaz şüarlarla dövləti bir-birinə qatmağa hazırdır. Nə etmək istəyir bununla? Ruzusunu çoxaltmaq istəyir, güya öz aləmində pensiyanı qaldırmaq üçün belə eləyir və yaxud da məsələn, onların belə iddiaları var axı, neftara gedir və s. İndi bu hələ dində olmayan müsəlmanlar aydındır. İndi buna tutacaqlar, deyəcək ki, bu dində olmayan dil bizə müsəlman demir, yox, müsəlman, amma cahil müsəlmanlardır. Çünki dinini bilmir. Din birinci əminamanlığın tərəfindədir. Din deyir ki, gərək əminamanlıq olsun ki, ruzu az da olsa, çox da olsa, sən onu yiyə biləsən. Allah deyir ki, birinci əminamanlıq olsun, sonra ruzu məsələsinə baxmaq lazımdır. Ruzusunu artırmaq üçün əminamanlığı pozun adam. Ki, bəladır. Və biz də deyəndə ki, qardaş, bu düz deyil, olmaz, əminamanlığı pozmaq olmaz. Əminamanlıq pozulsa, sən ruzun nə qədər olur olsun, sən onun qədrini bilməyəcəksin, yiyib isə bilməyəcəksin onu. Sən milyonçu, milyarder də olsan, yaşadığın ölkədə əminamanlıq olmasa, göydən başa bomba düşsə, necə şahid oluruq da günümüzdə görürük, eşidirik, sosial şəbəkələrdə görürük. El ölkələr var ki, onlarda məsələn görürük, əminamanlıq pozulur. Amma görürsən, yaşayışları pozulur onunla. Elə bir neymətdir ki, əminamanlıq. Sağlamlıqla sağlamlığını hiss edə bilmir. Yəni, əminamanlıq pozulanda. Sağlam adam sağlamlığını yaşaya bilmir. Varlı adam varlığından istifadə edə bilmir. Bahalı miniyi olan adam bahalı miniyini sürə bilmir. Çünki əminamanlıq deyil. Əminaman olmasan, ailə uşaqla çölə çıxa bilmirsən. Əminaman olmasan, ruzu qazana bilmirsən. Əminaman olmasan, heç nə eləyə bilmirsən. Ona görə, vallahi, əminamanlıq elə bir şeydir ki, daim ondan danışaq. Birdən əminamanlığı götür, yerinə nə qoyursan qoy, o deyil. Məsələn, sağlam adamın sağlamlığı gedəndən sonra şiversiz həmişə nə istəyir? Deyir ki, vallahi, hər şey verərəm, təkibindən mən sağlamlığım qayıtsın. O, budur. Ona görə biz əlhəmdə danışırıq əminamanlıqdan, danışmalıyıq, deməliyik, öyrətməliyik. Və bunu da deyəndə biz danışanda belə şeyləri ki, kimlərsə ad qoyur.
Deyir ki, bunlar dövlətə işləyir. Qardaş, Quran-ı Kərim Allah tərəfindən yazılıb. Peyğəmbər sallallahu aleyhi və səlləm tərəfindən izahlar verilib. Biz bunu, bax ayə demişəm, Bəqərə surəsindədir. Açın, baxın. Bu Allahın kəlamıdır. Əmin-amanlığı deyib Allah Taala birinci, sonra ruzunu deyib. Biz də bunun tərəfindəyik. Bunu bizə kimsə deməyib. Biz bunu kimsə bizə yaxşı desin də ona görə eləmirik. Allah Taala belə istəyib, Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə nə deyir? Mən asbaha minkum əminə fi sirbihi, muafən fi cəsədihi. Danışdıqlarımıza gəlib baxsınlar da, yəni. Yəni gözünü yumub, ağzını açıb nə gəldi demək, onu da biz də bacarıq. Amma biz eləmirik axı. Biz çalışırıq sizə ötürdüyümüz, öyrətdiyimiz, çatdırdığımız fikirlər əsaslı olsun. Əsassız danışlar götürmə. Əsassız danışlar götürmə. Yəni hədislərə inanmırsansa, onda sən Qurana da inanmamalısan. Çünki hədisləri yazan adamlar Quranı yazırlar. Quranı Allah nazil edib Peyğəmbər sallallahu aleyhi ve səlləmə Cəbrail vasitəsilə o da gətirib ümmətə çatdırıb, hər bir halda nəticə etibarilə kim yazıb o ayələri? Peyğəmbər sallallahu aleyhi ve səlləmin sahabələri yazıblar. Və o hədisləri də onlar yazıblar. Peyğəmbər sallallahu aleyhi ve səlləm hədisdədir ki, sizdən kim öz ailəsinin içində əmin-amanlıqda, cəsədi sağlam, gündəlik yeməyi olduğu halda, yəni bir günün yeməyi olduğu halda sabahlasa, yəni təsəvvür elə həyat yoldaşın yanındadır, evladların yanındadır, cəsədin sağlamdır, canın cəsədin sağlamdır və bir günün də yeməyi var səndə və sabahlamısan necə? Əmin-amanlıqda. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bu fəkəənnəmə hizlət ləhud-dünya. Belə adama sanki dünya verilib. Bu Allah və Rasulunun sözləridir. Quran sünnə vəhidir. Biz bunu deyirik. Bunu Allah bizə öyrədib deyirik. Bunun kiməsə işləmək, kiməsə bizi bağlamağın adı yoxdur axı. Elhamdülillah biz dövləti müsəlman sayırıq. Rəhbər müsəlmandır. Üzərimizdə olanlar müsəlmandır. Biz itaət eləməyi dindən sayırıq. Sən buna biri məsələn üzr istəyirəm, demək lazımdır belə şeylər. Biri işvərən deyir, biri nə bilim satqın deyir. Siz kommentlərdə fikir versiniz, nə yazırlar. Dinin bizə öyrətdiyi etiqadı, əqidəni, əmin-amanlığı müdafiə eləmək, ölkə rəhbəri üçün xeyir dua eləmək, ümumiyyətlə islah məsələləri üçün çalışmağı Allah bizə və Rasulü bizə deyib. Biz bunu edirik, təsəvvür elə, kommentlərdə Allah qorusun, Allaha sığınırıq, lakin demək lazımdır, biri insanın şəxsiyyətini alçalmağa çalışır, biri insanın namus qiymətindən danışır, biri nə bilim qazancından danışır, biri saqqalından danışır, biri nəydən danışır. Fikir versən, niyə? Sən nə üçün dövlətin rəhbəri üçün dua edirsən? Sən nə üçün pensiyadan danışmırsan? Sən nə üçün filan şeydən danışmırsan? Görmürsən, deyir, orada belə elədi, görmürsən, burada belə elədi. Oyun biri məzən geliyib, deyir ki, qardaş, siz nə üçün çox dua edirsiniz? Deyirəm, kimə dua edirik? Deyir, ölkənin rəhbəri üçün. Görmürsünüz, deyir, hicab məsələsi var ölkədə. Uzun danışdı, mən dinləyirəm. Deyirəm ki, qardaş, yəni, birincisi, şəriət hər bir şeydə qayda qoyub. İnkar eləməyin yolu bir yöndəmi var. Elə ola bilər ki, hansısa bir məsələyə etiraz edirsən, hansı məsələyə razılaşmırsan, amma onu şəriət sənə öyrətməsin ki, sən ona necə etiraz eləyəsən və ya razılaşmayasan. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə hər şey öyrədib. Allah Teala Quran-ı Kərimdə bizə hər şey öyrədib. Sənin düdüyün narazılıq, bəli, din onu qadağa eləyib. Sən deyirsən ki, dövlət rəhbəri üçün dua eləmək olmaz. Sən deyirsən ki, hicaba etiraz eləmək lazımdır mitinqlə. Getmək lazımdır mitinqə, hicablı qadınları tökmək lazımdır ora, hicablı uşaqları tökmək lazımdır ora. Hamımız getməli, əlimizdə plakatlarla etiraz eləməliyik dövlətə ki, hicabı yığışdırmaq olmaz. Bu olmaz. Bu fəsaddır. Mən bir müsəlman olaraq, sən bir müsəlman olaraq, əlbəttə biz deyirik ki, müsəlman qadın hicab bağlamalıdır. Müsəlman qadının başı bağlı olmalıdır. Qız uşaqları hicablı getməlidirlər, məktəbə və s. harasa.
sənin dediyin etiraz olmaz. Sənin dediyin etirazı düzgün deyil. Çünki o fəsaddır. O xeyir gətirmir. Deyir, onda nesin çox dua edirsiniz? Görmürsünüz belə eləyir. Yaxşı deyir, qarşı çıxmaq olmaz başa düşdü. Nesin çoxlu dua edirsiniz? Deyirəm ki, qardaş, dua eləyib, xeyir dua eləyib, pis olan məsələni düzəltmək daha yaxşıdır. Yoxsa heç dua eləməmək və ya əksinə dua eləmək, sizin dediyinizlə desək, Allah bəlasını versin, Allah belə eləsin, sizi görün bu ölkəni xaraba qalsın, bu ölkə məhv olsun, belə yaşamaqdansa ölüm yaxşıdır, bunları deyək. Bu xeyir gətirəcək sənə. Xeyir gətirmir. Əksinə, xeyir dua eləmək, xeyir, Allah nə deyir? Dua eləyin. Biz də dua eləyirik də. Deyir, üzünə nə üçün dua eləsən, tərifləyirsən? Mən harda üzünə dua eləmişəm ki? Belə biz danışmırıq, o düz deyir, üzünə dua eləmək olar yoxsa, o başqa. Biz harda üzünə dua eləmişik kiminsə? Dərs keçirik, mövzu danışırıq, xütbə olur və s. Elhamdülillah, mövzumuzun axırında dua eləyirik. Harda oturmuşuq, üzbə-üzbüzə onunla dua eləmişik. Elhamdülillah, əgər baxırlarsa bizim dualarımıza, nə xoş bizim üçün. Elhamdülillah. Yəni, fikir versən, görsən nədir? Narazılığı şəriət üzərində deyil. İtirazı şəriət üzərində deyil. Emosiyadır. Emosiyasına yanaşır, düzgün yanaşmır və onun yanaşması fəsad çıxardacaq. Ola bilsin, daha böyük fəsadlar ola bilər. Hələ sən heç bilmirsən doğrudan da o məsələ öz əksini tapıb yoxsa yox. Elhamdülillah, bizim dövlətimizin rəhbəri, Allah Teala kömək olsun, işlərində yardım eləsin. Səsi var, hamımız qulaq asmışıq. Adam deyir ki, bizim ölkədə hicaba qadağa yoxdur. Və salamla. Görürük ki, deyir ki, ölkədə hicaba qadağan yoxdur. Sonra biz onun sözünü qəbul eləmişik. Şükür Allah, hər şey yaxşı gedir. Nə ki pisdir, pislə qarşılıq verilir ona. Peyğəmbər sallallahu aleyhi ve sellem münkəri dəyişməyin yollarını öyrədir bizə. Münkəri dəyişməyin yollarını öyrədir. Və onlarla, o qaydalarla gedir. Sən qaydanla gedmirsən. Sən öz istiyatlarınla gedirsən və heç bir alim sizin kimi yanaşmır. Heç bir elm əhli sizin kimi yanaşmır. Deyir ki, elm tələbələri hamısı bu fikirlə razı. Deyirəm ki, hansı elm tələbələri? Məsələn, bu yaxında Şeyx Qamət, Allah razı olsun, sual verdilər ki, bəs hicab məsələsinə fikriniz nədir? Deyir ki, düz deyil. Biz razılaşmırıq. Razılaşmamağını bildirib. Yəni, bu narazılığı mütləq əlimizdə plakat yazmalıyıq, ora kiminsə adın, familiyasının şəklini də yapışdırmalıyıq. Gedməliyik, hansısa qurumun qabağına deməliyik ki, biz hicaba etiraz edirik. Bu şey fəsaddır. Bu şey xeyir gətirməz. Vallahi, bizim kimi dua eləyib Allahdan kömək istəmək sizin elədiyiniz bu fəsaddan daha xeyirlidir. Çünki alimlər nə deyirlər? Tarix boyu elə bir qarşı çıxan olmayıb ki, yəni elə bir qalxış olunmayıb ki, onun axı çöküş olmasın. Müasir alimlər hamısın. Baxsan adamlar, yəni dini cəhətdən yanaşmırlar məsələyə. Elhamdülillah, biz əmin-amanlığın tərəfindəyik. Əmin-amanlıq üçün dua edirik və bunun üçün səbəbləri götürürük. Ailəmizi, uşağımıza bunu öyrədirik. Qardaşlarımızla əyləşəndə bunu öyrədirik. İnsanlara deyirik, insanlara başa salırıq. Məsələn, dindarların içində olan problemli adamları öyrədirik ki, bax, bu olmaz. Bu fikir problemdir, bu fikir fəsaddır, bu fikrin axırı hara aparır. Nə qədər getdi Suriyada qırıldı. Nə qədər adam, vallahi qarşı çıxanların, o fikirləri pozulmuşların, demək olur, böyük əksəriyyəti getdilər, qırıldılar. Öldülər, məhv oldular, ailələri, uşaqları qaldı. Allah bilir, indi onların halları necədir. Hələ Allah razı olsun dövlətdən bəzilərini gətirib. Necə görmüşük. Gətirdilər, ölkəsinə qaytardılar. Necə qardaş deyir, Allah razı olsun. Bir nəfəri deyir, gətirdilər. Qadın dedilər ki, get, buraxdılar getsin. Əlhəmdə, bu onların rəhmətidir də. Bu onların rəhmətidir. Azərbaycan qadının olan hörmətidir. Onun üçün bəddua eləyirsən. Neynəsin sənsin? Əslində onlar gedənlər ölkəyə kafir deyib gediblər. Səni də kafir deyiblər, mənə də kafir deyiblər, dövləti də kafir deyiblər. Yenə sağ olsun. Kafir dediyi adam hörmət edib ki, get, sən get. Buraxıb onu ki, sən təsir altına düşmüsən. Gedirsən? Vallahi dua eləmək daha yaxşıdır. Dua eləmək daha xeyir gətirir. Sizin elədiyiniz fəsad gətirir. Heç vaxtda xeyir verməyib. Heç vaxtda xeyir verməyib. Və qərəzlidirlər. Deyəsən ki, bu yanaşmaları
hansısa elm əhlinin, alimlərin fikirlərindən də yoxdur. Elə bir alim yoxdur. O danışan adama deyirəm ki, qardaş, İmam Əhməd tanıyırsan? Deyir, tanıyıram. Deyirəm ki, İmam Əhməd qarşılaşdığı fitnə var idi ya, Quran məxluq məsələsi. O böyük fitnədir, yoxsa sənin dediyin hicab məsələsi. Hicab Quranın içində olan bir məsələlərdən biridir, vaciblərdən biridir, düzdür? Deyirəm, İmam Əhmədin vaxtındakı başçı bütün Quranın məxluq olduğunu deyirdi. Dedi, Quran məxluqdur. Allahın sifətini inkar eləyirdi, kəlam sifətini. Təsəvvürət danışmaq sifətini inkar eləyirdi. İmam Əhməd döyüldü, söyüldü, zindanlar, şallaqlar və s. zülümlər, zillətlər. Amma yenə də o belinin yarıqlarını tikəndə deyirdi ki, Allah ona rəhm etsin. Allah o başçıya rəhm etsin. Allah ona günahlarını bağışlasın. Deyirəm, bacırsan, alimlər belədir. Alimlər belə yanaşıb. Hətta İmam Əhmədin yanına gəlirlər, deyirlər ki, şeyx bir dənə fətvə ver, qarşı çıxaq. O nə deyirdi? Belə insanlar ki var, hansılar ki emosiyana yanaşırlar. Vallahi belə məsələləri qəbul eləmək istəmirlər. O məsələlərin də yəqin sabit olduğunu özləri bilir. İmam Əhməd deyir ki, olmaz qarşı çıxma. Niyə görə? Namusu pozulmuş qadınlar, pozulan əminamanlıq, dağılmış evlər, tökülən qanlar görə. Xeyir yoxdur bunda. Xeyir nədir? Əlhamdülillah səbirli olmaq, Peyğəmbər sallallahu aleyhi ve sellem dediyi kimi, səbirli olmaq, dua eləmək və Peyğəmbər sallallahu aleyhi ve sellem sahabəyə nə öyrədir? Deyir ki, onların əməlləri, onlara sizin əməlləri sizə. Hələ bu zalim başçıya aiddir. Allah şükürlər olsun, biz bir zalimlik görmürük. Meçidlər var. Meçidləri çoxaldır gündən günə. Hamımız görürük də, qardaşlar. Alınan torpaqlarda dövlətin rəhbərinin ilk işi nə olur? Meçid tikir. Meçidlərin tikilişində birbaşa özü iştirak edir. Meçid, yəni acı həqiqət də olsa biz bunu deyək, meçidi xaraba günə qoyublar. Meçiddə donu saxlayırlar və s. Allahın evinə olan hörmətindən, yəqin görmüsünüz sosial şəbəkələrdə prezidenti. Allahın evinə olan hörmətindən özü də, səhv eləmirəmsə, həyat yoldaşı da, ikisi də ayaqqabılarını çıxardıb ayaqyalın girirlər, xaraba qalmış meçidə. Yəni, hissi olaraq onu deyirəm. Allahın evləri ən əzəmətli evlər. Ayaqqabılarını çıxardıb onu ayaqlalın girir. Halçıqdır, tozdur, torpaqdır. Ki, versən Allahın evlərinə necə hörmət edir. Əlhamdülillah, bu hamısı dualar səbəbi iləndir. Bu hamısı Allaha olan ixlaslı duaların, ixlaslı yalvar yapışların səbəbidir. Yaxşı, bu yaxşıdır, yoxsa bəddua eləmək. Allahın kəlamını öpür qoyur alnına. Allahın evini ziyarət edir. Allahın evində Allaha yalvardım, dedim ki, mənə güc ver, qüvvət ver. Sən deyirsən kafirdir. Sən də deyirsən məhv olsan. Sən din istəmirsən, ax qardaş. Din istəyən adam belə şey eləməz. Sən bunu eləmək üçün din istəyirsən, güya. Belə reaksiya vermək, belə yanaşmaq, din istəyən adamın yanaşmasıdır. Din istəyən adamın yanaşması deyil. Fəsad istəyirsən, bu boyda xeyri heçə sayırsansa, vallahi sənin yanaşmanda problem var. Fəsad istəyirsən. Allah Teala deyir ki, وَلَا تُفْسِدُوا فِي الْأَرْضِ بَعْدَ إِصْلَاحِهَا. Yer üzəri islah olandan sonra orada fəsad törətməyin. İslah olub da tövhidlə, sünnətlə, əmin-amanlıqla, şükür Allah xeyir içərisindəyik. Yaxşı, sən elə düşünürsən ki, burada bəzi şəri əhkamlar tətbiq olunsa, ondan sonra günahlar olmayacaq. Və ya Quranla hökm verilsə, burada günahlar olmayacaq. Günahlar yenə olacaq. Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında yaşayan sahabələrin içində xəta eləyənlər olurdu. Günahlar eləyirdilər. Lakin Allah onları bağışlayırdı. Sən indi fikirləşirsən, məsələn, hansısa ölkə kimi olsun bizim ölkəmiz, yaxşı elə olsa günahlar yığışdırılacaq, günah həmişə olacaq. Günah həmişə olacaq, qiyamətə qədər. Əlhamdülillah, əmin-amanlıq böyük neymətdir. Ona görə çox danışılır. İnşallah Allah da o nə qədər nəfəs veribsə, bacardığımız qədər danışacaq. Yəni, kimlərinsə nəsə deməsi, adı qoyması, leşə gətirmək istəməsi, nə bilim, bizi gözdən salması, o bizi əvəzdən salmır, vallahi qardaşlar. Niyə görə? Çünki bu bizim əqidəmizdir. Deyir, məsələn, bunlar pul alırlar, deyəsən, dövlətdən. Yox, qardaş, vallahi, heç nə almırıq. Heç bir pul da almırıq.
Nə pul almırıq, nə başqa bir şey. Dinimiz bizə öyrətdiyinə görə puldan da yaxşı şey alırıq. Savab Allahdan. Çünki biz başa düşmüşük, əqidə özümüzə eləmişik ki, bu Allahın dinidir. Bizə pul verilsə o bitəcək. Allah Teala deyir ki, "Mə indekum yenfed və mə indallahi baqin." Sizdə olan hər şey tükənəcək, Allahda olanlar isə əbədi qalacaq. Allahda olanlar isə əbədi qalacaq. Bugünün problemlərindən qardaşlar, bizim qarşılaşdığımız, qardaşlarla hər dəfə görüşəndə oturanda deyirik ki, dinə yardım eləmək lazımdır, dinə kömək eləmək lazımdır. Yəni bu məsələlər ki var, hansı ki bu xavariclər, cahil xavariclər, dindar xavariclər, bizə adlar qoyurlar, nə bilim, satqın və s. bunlar qoymaq lazımdır qırağa. Elhamdülillah biz dəvətə baxmalıyıq, dəvətin inkişaf eləməsi üçün çalışmalıyıq. Allah razı olsun dövlətdən nə qədər ki fürsət var, nə qədər ki bizi asanlaşdırıblar. Şükürlər olsun, meçid var, cümə var. Dini rahat yaşaya bilirik. Biz də bundan istifadə edib insanları gözəl şəkildə Allahın dinindən çatdırmalıyıq.